Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Əməkdar artist Rafael İskəndarov adrenalin dolu anlar yaşayıb. Axşamat xəbər verir ki, aktyor paraşütdən tullanıb. Rafael İskəndarov bunun üçün qısara yollanıb. O, həmin anları videoya çəkərək Instagram izləyiciləri ilə bölüşüb. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurun, izləyin. Kanalıma abunə olmağı, videolarımı like etməyi unutmayın.